Salam, sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Vətəndaşlara qarşı dələduzluq edən şəxs saxlanıldı. Abşeron rayon sakini 3 nəfər tərəfindən döyülərək mobil telefonu əlindən alındı. Özlərini yalancı jurnalist kimi təqdim edən şəxslər 54 nəfəri aldatdılar. 44 yaşlı kişi itkin düşdü. Yaxınları onu axtarır. Göyçayda kişi ürəyindən bıçaqlanıb. Hadisə Texnologiya Kollecinin yaxınlığında qeydə alınıb. Belə ki, Şuşa rayonundan məcburi köçkün olan 38 yaşlı Azər Sabiroğlu Əmirov, Göyçay rayon sakini 25 yaşlı Həsrətov Kamil tərəfindən ürək nahiyəsindən bir bıçaq zərbəsi alıb. Yaralı rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyəti ağırdır. Hadisənin nə üstündə baş verdiyi hələ ki məlum deyil. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Qazaxda 4 nəfərdən ibarət dələduz dəstə ifşa edilib. Həmin şəxslər özlərini mətbuat işçisi kimi təqdim edərək insanların etibarından sui istifadə ediblər. Onlar təkcə Qazax rayonu ərazisində 54 şəxsi aldadıblar. Onlar bu əməllərini digər rayonlarda da həyata keçiriblər. Qazaxda özlərini jurnalist kimi təqdim edənlər bir qrup rayon sakininə Çağdaş Təhsil jurnalında məqalə və şəkil dərc edəcəklərini vəd edərək onlardan müxtəlif məbləğlərdə pul alıblar. Daxil olan şikayət əsasında hərəkətə keçən polis dələduzluq etməkdə şübhəli bilinən 4 nəfəri saxlayıb. Araşdırmalar zamanı məlum olub ki, Sabirabad rayon sakinləri 27 yaşlı Pərviz Fərəcov və 28 yaşlı Davud Fərəcov, Hacıqabul rayon sakini 39 yaşlı Samirə Talıbova və Tərtər rayon sakini 28 yaşlı Kənan Hümbətovun fəaliyyətinə jurnal rəhbərliyi tərəfindən bir müddət əvvəl xitam verilib. Lakin onlar özlərini dırnaqarası ziyalılar beynəlxalq ictimai siyasi qəzetinin təmsilçiləri kimi təqdim edərək öz əməllərini davam etdiriblər. Həmin şəxslər müxtəlif kəndlərdə 54 nəfər aldadaraq onlardan 50 manat, 70 manat, 80 manat pul alaraq evlatların şəkillərini qəzetdə dərc etmək üçün pullarını dələduzluq yolları mənimsəmişlər. Dəstəyə rəhbərlik edən Kənan Hümbətov bu işlə planlı şəkildə məşğul olduqlarını və bu işlə müəyyən məbləğdə pul qazandıqlarını etiraf edib. Əsas hədəf kimi təhsil müəssisələri seçilib və Qazaxla yanaşı digər bölgələrdə də oxşar yolla qazanc əldə olunub. Mətbəx xərci 50 manat təşkil edir. Valideyn istəsə ona istəyən valideyn əvvəlcədən tam şəkildə ödəniş edirdi. Yəni kimin də imkanı çatmasa yarısını ödəniş edirdi, jurnal gələndə də geri qalan hissəsini ödəniş edir. Dəstə üzvlərinin üzərindən və kirayə yaşadıqları mənzildən müxtəlif şəxslərlə bağlanılmış müqavilə, tərcümeyi hal, eləcə də özlərinə aid jurnalist vəsiqələri aşkar edilərək maddi sübut kimi götürülüb. Dəstənin digər üzvləri də törətdikləri əməli itiraf ediblər. İşsiz idim, işə dəvət edirlər, yəni gəldim, işlədim məndə. Yəni mən tapşırılan vəzifəni yerinə yetirmişəm. Vəsiqəmiz olub, gəlmişik, yəni vəsiqə ilə işləmişəm. Mən 2 gündə işləyirdim belə. 2 gündür işləyirdim, ardından 11 nəfər valideynlə görüşmüşəm. İstəyirsinizsə, jurnal sizin də evladınız üçün çıxarılsın, bu 50 manat təşkil edir. Pul aldığımız gün ərzində olur, 4 nəfər olur, 5 nəfər olur, 6 nəfər olur, ailələrə baxır. Bu şəxslərin əməlindən zərər çəkən vətəndaşlar Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə və ya polisə məlumat verə bilərlər. Faktla bağlı araşdırmalar davam etdirilir. Abşeron rayon sakini parkda 3 nəfər tərəfindən döyülüb və mobil telefonu əlindən alınıb. Keçilmiş əməliyyat axtarış tədbirləri nəticəsində quldurluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri Qurbanov, Məcidov və Süleymanov polis əməkdaşları tərəfindən saxlanılıb. Məcidovun ətrafında aparılmış əməliyyat tədbirləri ilə onun həmin gün saat 18 radələrində Bünyadsadə küçəsində xuliqanlıq zəminində Bakı şəhər sakini Kərimlini döyməsi də müəyyən edilib. Araşdırmalar davam etdirilir. Ağsuda vətəndaşlara qarşı dələduzluq edən şəxs saxlanılıb. Ağsu rayon sakinləri rayon polis şöbəsinə ərizə ilə müraciət edərək onlara qarşı dələduzluq törədildiyini bildiriblər. Əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, həmin sakinlərə qarşı dələduzluq edən Ağsu rayon sakini Əmirov Əmirxan Sədiroğludur. Adı çəkilən şəxs dərhal saxlanılaraq polis şöbəsinə gətirilib. İlkin dindirilmə zamanı saxlanılan şəxs əməlini etiraf edib. Əmrimizdən keçirilmiş əməliyyat axtarış tədbirlərinin nəticəsində Əmirov Əmirxan Sədiroğlu Ağsu şəhərində saxlanılaraq rayon polis şöbəsinə gətirilmiş, ilkin dindirmə zamanı qeyd edilən şəxslərə cinayət əməlinin törətməsini səmimi etiraf etmiş, hazırda istintaq aparılır. Faktla bağlı Ağsu rayon polis şöbəsində cinayət işi açılıb, istintaq davam edir. Bir itkin elanı nəzərinizə çatdırım. 44 yaşlı Ariz Əlsəftəroğlu Səftərov
Bu ilin dekabr ayının 4-də günorta saat 12 radələrində yaşadığı Abşeron rayonu Novxanı kəndi Xətai küçəsi ev 29-dan idarə etdiyi 99 TS 194 dövlət nömrə nişanlı avtomobillə çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 175 sm, gözləri qəhvəyi, saçları qara, orta bədən quruluşludur. Evdən çıxan zaman əynində göy rəngli cins şalvar, boz rəngdə kofta, qırmızı rəngli gödəkçə olub. Onu görənlərdən və yaxud da barəsində məlumatı olanlardan 342-02-342-10-27 şəhər nömrələrinə 055-391-0202 mobil nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişinin isə 20-55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.